İbrahim və İshaq. Rəb İbrahimə dedi: "Həstarpağından, qohumlarının arasından, ata evindən çıx. Sənə göstərəcəyim torpağa get. Səndən böyük bir millət törədəcəm. Sənə xeyirdua verəcəm. Adını ucaldadacam və bərəkət qaynağı olacaqsan. Sənə xeyirdua verənlərə xeyirdua verəcəm." Sənə lənət edənləri lənətləyəcəm. Yer üzünün bütün tayfaları sənin vasitənlə xeyr dua alacaq. İbrahim Rəbbin ona söylədiyi kimi oradan çıxdı. Lut da onunla birgə getdi. Xarandan çıxdığı vaxt İbrahim 75 yaşında idi. Bir müddət sonra Allah İbrahimi sınağa çəkdi. O: "Ey İbrahim!" deyə çağırdı. İbrahim: "Burdayam." dedi. Allah dedi: "Sevdiyin yeganə oğlun İshaqı götür və Moriya torpağına get. Orda sənə göstərəcəyim bir dağda oğlunu yandırma qurbanı olaraq təqdim et." İbrahim səhər tezdən qalxdı və eşşəyini palanladı. Özü ilə iki nökərini və oğlu İshaqı götürdü. O yandırma qurbanı üçün odun yardı və qalxıb Allahın dediyi yerə yollandı. İbrahim 3-cü gün başını qaldırıb uzaqdan o yeri gördü. O nökərlərinə dedi: Siz eşəyinlə millikdə burada qalın. Mən uşaqla ora gedəcəm. Səcdə edib yanınıza qaydarıx. İbrahim yandırma qurbanı üçün odun götürüb oğlu İshaqın kürəyinə qoydu. Od və bıçağı isə özü götürdü. Onlar birlikdə getdilər. İsaq atası İbrahimi çağırdı. Ay ata. O cavab verdi. Burdayam oğlum. İsaq dedi. Od və odun var. Bəs yandırma qurbanı olacaq quzu hardadır? İbrahim dedi. Oğlum, yandırma qurbanı olacaq quzunu Allah özü hazırlayacaq. Onlar birlikdə getdilər. Sonra Allahın İbrahimə göstərdiyi yerə gəldilər. İbrahim orada bir qurbanğax düzəldib, odunları düzdü. Və oğlu İshaqın əlqolunu bağlayıb qurbanğaha, odunların üstünə qoydu. İbrahim əlini uzadıb oğlunun başını kəsmək üçün bıçağı götürdü. Rəbbim mələyi göylərdən onu çağırdı. İbrahim. İbrahim O! Mən burdayam, dedi. Mələk dedi. Uşağa əl qaldırma və ona bir şey etmə. İndi bildim ki, sən Allahdan qorxursan. Öz yeganə oğlunu məndən əsir gəmədin. İbrahim başını qaldırıb baxdı və arxasında buynuzları kolluğa ilişmiş bir qocq gördü. İbrahim gedib qoçu götürdü və oğlunun əvəzinə yandırma qurbanı olaraq təqdim etdi. İbrahim o yeri Yahve-İre adlandırdı. Buna görə də indiyə qədər belə deyilir: "Rəbbin dağında hazırlanacaq." Rəbbin mələyi yenə göylərdən İbrahimi çağıryb dedi: "Rəbb bəyan edir. Öz varlığıma and içirəm ki, sən bu işi etdiyinə Və yeganə oğlunu əsirgəmədiyinə görə mən sənə böyük xeyirdua verəcəm. Nəslini göydəki ulduzlar, bədəniz kənarındakı qum qədər artırıb çoxaldadacam. Sənin nəslin öz düşməllərinin şəhərlərinə sahib olacaq. Dünyanın bütün millətləri sənin nəslinin vasitəsi ilə xeyirdua alacaq. Çünki sən mənim sözümə qulaq astın.